إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد ilk önce hamınızı Allah'ın selamıyla selamlıyorum. Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Sonra ise yani kısa bir hatırlatma eleyek. Tövsiye olsun, nasihat olsun. Elbette ilk önce öz nefsimize, sonradaki yani hürmetli mümin kardeşlerimize. Elbette yani bu meclisler, bu toplantılar, bu zikir halkaları, bunlar hamısı Allah Teala'nın nimetidir. Allah Teala'nın bize olan nimetidir. Ve ne kadar insanlar var ki, yani bu cür meclislerden mahrumdular. Veya da ki bu cür meclislere müvaffak olmurlar. Bunların hamısı yani rahmet meclisleridir. Ve xeyir, bereket bol olan meclislerdir. Allah subhanahu taala ister ki Allah subhanahu taala bu meclisleri bizim için devamlı etsin. Allah subhanahu taala bu meclisten bizi bağışlanarak çıkan kullarından etsin. Sonra ise yani elbette ki Allah subhanahu taala yani Allah subhanahu taala'nın bizim üzerimizde olan nimetleri boldur ve sayılmaz derecededir. Ve Allah taala Kur'an-ı Kerim'de buyuruyor ki "Ve mâ bikum min ni'metin fe min Allah." Size verilen bütün nimetler Allah tarafından. Size verilen bütün nimetler Allah tarafından. Ve yine Allah Teala başka ayet buyurur ki ve in te'uddu ni'metallahi la tuhsuha. Yani siz Allah'ın nimetlerini saymaya kalksanız onları sayıp kurtarabilmezsiniz. Ve yani insan daima nimetleri hatırlamaya ihtiyacı var. Daima yani nimetleri düşünmeye, nimetler barisinde düşünmeye, hatırlamaya ihtiyacı var. Çünkü yani bizim seleflerimiz de yani aleykümselam. Yani bizim seleflerimiz de bu yol üzerinde olublar ki yani daima nimetleri hatırlayardılar. Hatta yani seleflerden varid olub ki onlar gece sehere kadar oturardılar ve birbirlerine Allah'ın üzerinde olan nimetlerini hatırlayardılar. Ve nimetleri hatırlamak insanda Allah sevgisini yaradır ve Allah'a olan sevgini daha da artırır. Ve selefler deyirdiler ki zikru ni'meti yurisul hubbe lillahi azze ve celle. Nimetleri hatırlamak insanda Allah'a olan sevgini artırır. Allah'a olan sevgini artırır. Ne kadar nimetler hatırlanarsa bir o kadar da insanı şükür aparır. Çünkü insan nimeti bilmeyende onun şükrünü de bilmir. İnsan nimeti bilmeyende veya da ki nimeti unudan da, bak hatırlamak buna göredir. Nimetin hatırlaması buna göredir ki sen şükür edersen. Ama insan nimeti unudan da artık onun şükrünü de unudur. Artık nimetin şükrünü de unudur. Ve nimetin senden talep ettiği nedir? Ona şükür olunması. Ona şükür olunması. Ve İbn-i Qayyim Rahimullah buyurur ki nimete olan şükür onu korumaktır. Nimete olan şükür onu korumaktır. Yani insanın hayatı bu iki minvalla devam edilir. Nimet ve şükür. Yani nimet verilir sənə, bu nimete ne etmelisin? Şükür eləməlisin. Ve senin nimete şükür etməyin özü nimetdir. Senin nimete şükür etməyin özü nimetdir. Deməli o nimet özü de ne tələb edir? Şükür tələb edir. Ve eləcə yani bu cür insanın hayatı devam edir. Ki ne? Nimet ve şükür üzerinde. Yani nimet gelir ve sana vacib olan da bu nimete şükür etmektir. Elbette ki, yani ki nimete olan şükür yani hem insanın kalbiyle olur, hem diliyle olur, hem içindeki emelleriyle olur. Ve Allah subhanahu wa ta'ala'nın bizim üzerimizde olan nimetleri oldukça çoktur.
Bəlkə də nə qədər nemətlər var ki, yəni ki bu biz nemətlərdən, yəni bu nemətlərdən biz yəni qafilik və yaxud da ki unutmuşuq. Və bu nemətlərin də ki ən əzəmətlisi Allah Subhanahu Taala'nın hidayətidir. Yəni tövhid nemətidir. İnsanın müsəlman olmasıdır. İnsanın İslam dinini qəbul etməsidir. İnsanın Allah'a itaat etməsidir. Və həqiqətən əzəmətli bir nemətdir. İnsan bu nemət barəsində düşünərsə, yəni bunun nə qədər ehtiyac duyulduğunu və nə qədər böyük bir nemət olduğunu görər. Ki, yəni tövhid neməti nə qədər böyük bir nemətdir. Və insanın müsəlman olması, İslam dininə girməsi, yəni bu nə qədər böyük bir nemətdir. Yəni görün ki, biz Allah Tala bizi necə zülmətlərdən nura çıxartdı. Və bizim özümüzün bundan bir xəbəri yox idi. Bizim bundan bir xəbərimiz yox idi və nə də ki, yəni bəlkə də bizim bir istəyimiz də yox idi buna. Bəlkə də çoxumuzun buna istəyi də yox idi ki, yəni müsəlman olmağa, yəni sünnə əhli olmağa bəlkə də istəyimiz də yox idi, amma Allah Tala bizi hidayət elədi. Yəni bu özü Allah Talanın nemətidir. Əlbəttə ki, bu yəni böyük nemətdir. Necə ki Allah Subhanahu Tala Quran-Kərimdə buyurur ki, "Kəzəlikə kuntum min qablu fəmənnəllahu əleykum." Necə ki, deyir ki, bundan əvvəl siz də elə idiniz. Yəni, o kafirlər kimi idiniz, zəlalət əhli kimi idiniz və Allah sizə nemət verdi. Siz də deyir ki, bundan belə idiniz, bundan əvvəl belə idiniz, onlar kimi idiniz və Allah sizə nemət verdi. Yəni, sizi zəlalətdən hidayətə çıxardı. Sizi zəlalətdən hidayətə çıxardı. Və yenə Allah Tala Quran-ı Kərimdə Hucurat surasında buyurur ki, يَمُنُّونَ عَلَيْكَ أَنْ أَسْلَمُ Peyğəmbər nə deyir ki, onlar deyir, müsəlman olduqlarına görə sənə minnət qoyurlar. Müsəlman olduqlarına görə sənə minnət qoyurlar. Qul lə təmunnu əleyyə bi isləmikum. De ki, müsəlman olduğunuza görə mənə minnət qoymuyor. Bəlilləhu yəmunnu əleykum ən hədəkum lil imani in kuntum sadiqin. Əgər siz doğru danışanlardansınızsa, Allah sizə hidayət etdiyinə görə, sizə imanı verdiyinə görə o sizə minnət qoyur. Aydındır. Və ona görə insan yəni elə düşünməli deyil ki, Allah Talanın onu hidayət etməsi onun qara qaşına və yaxud da ki, qara gözünə görədir. Və yaxud da ki, o yaxşı adam idi, və yaxud da ki, o əl açıq kimsə idi, və yaxud da ki, Yox, Allah Tala istədiyi kimsəni hidayət edir. Allah Tala kimi istəyirsə, kimi sevirsə, onu hidayət edir. Və Allah Subhanahu Tala səni hidayət edibsə, bu Allah Talanın sənə olan sevgisindəndir. Və sənə də vacib olan əlbəttə ki, yəni ki, bu sevgini, yəni qarşılığını verəsən, bu sevginin qarşılığını ortaya qoyasan, bu nemətin şükrünü eləyəsən, bu neməti qoruyasan, bu nemət, yəni əlbəttə ki, sənə verilən ən böyük nemətdir və səndən də ilk soruşulan nemət bu olacaqdır. Sənin dinin barədə, sənin əqidən barədə, sənin yəni ibadətlərin barədə. Çünki ən böyük nemət də budur. Ən böyük nemət də budur. Və hidayət, yəni hidayət nədir? İnsanın hidayət olunması, doğru yola gəlməsi nədir? Yəni hidayət, yəni istilahi mənasında alimlər deyirlər ki, əl-ilmu bil-haqqi var-rəğbətu fihi. Alimlər deyirlər ki, hidayət insanın haqqı bilməsi və ona rəğbət göstərməsi. Ona həris olması. Baxın, haqqı bilməsi və ona rəğbət göstərməsi, ona əməl etməsi, həris olması. Baxın, bəzi insanlar var, haqqı bilir, amma rəğbəti yoxdur. Deməli, hidayət yoxdur. Deməli, nədir? Hidayət yoxdur. Bunlar ikisi də bir yerdə olmalıdır. Həm insan haqqı bilir, həmçinində ki, ona rəğbət göstərir. Bu halda insan hidayətə çatmış olur. Bu halda insan hidayətə çatmış olur. Və yəni, insan haqqı hər şeydən üstün tutmalıdır, öz havasından və hər bir kimsənin sözündən üstün tutmalıdır haqqı. Bu artıq insanın hidayət olunmasıdır. Bu insanın, yəni hidayətə çatmasıdır. Və hidayətin bir neçə növləri var. Bir neçə növləri var. Yəni bu növlərdən ilk öncə hidayətu dəlaili vəl irşə deyilir. Yəni göstərmək, bəyan etmək, istiqamət vermək hidayəti. Və bu hidayət peyğəmbərlərə və onların tabiçilərinə aiddir. Peyğəmbərlərə və onların
tabiçilərinə aiddir ki, yəni onlar insanlara haqqı göstərirlər. İnsanlara haqqı çatdırırlar. İnneke le tehdi ila sıratı müstakim. Allah Teala Quran-ı Kerimdə buyurur ki, həqiqətən sən doğru yola hidayət edirsən. Yəni insanları doğru yola neynirsən? Çağırırsan. İnsanları doğru yola çağırırsan. Bu, yəni Allah tərəfindən də əlbəttə bu hidayətin olması, amma yəni bunu icra edənlər peyğəmbərlər və peyğəmbərlərin tabiçiləridir. Bunları həyata keçirənlər peyğəmbərlər və onların tabiçiləridir. Və Allah Teala Quran-ı Kerimdə buyurur ki: "Və əmmə Samudu fəhədeynəhum." Amma deyir ki, Samud qövmünə gəldikdə isə biz onlara hidayət etdik. Hidayət etdik nə? Yəni onlara haqqı göstərdik. Samud qövmü iman gətirdi mi Salihə? Salih peyğəmbərə Əleyhissəlam iman gətirdi mi? Gətirmədi. Deməli ayədə qəsd olunan nədir? Yəni biz onlara haqqı göstərdik. Biz onlara Salihi göndərdik. Onlara haqqı bəyan etdik. Amma onlar nə etdilər? Fəstəhəbbul əmə aləl-hudə. Onlar azğınlığı hidayətdən üstün tutdular. Azğınlığı hidayətdən üstün tutdular. Yəni onlara Allahın elçisi gəldi, dəvət gəldi, onlara haqq bəyan oldu, onlar boyun qaçırdılar. İman etmədilər. Və həmçinin hidayətin digər növü hidayətü təvfiqi və sədəd. Yəni müvəffəqiyyət hidayəti. Müvəffəqiyyət, insanın müvəffəq olması. Və bu hidayət yalnızca Allah tərəfindəndir. Bu hidayət yalnız Allah tərəfindəndir və bu hidayətdir ki, insanı oddan qurtarır. İnsanı oddan qurtaran bu hidayətdir. Ki, insanın müvəffəq olması. Və Allah subhanahu taala da istədiyi kimsəni, sevdiyi kimsəni haqqa hidayət edir. Bax, Peyğəmbər sallallahu aleyhi ve sellemin əmisi Abu Talib ölüm ayağındaydı və Peyğəmbər sallallahu aleyhi ve sellem gəlir ona tövsiyə eləyir həmin vaxtında, ölüm anında ki: "Ya əmmi, qul kəlimətən uhəccu ləkə bihə indallah." Deyir ki, bir dənə lə iləhə illallah kəlməsini denən Allah qatında bu kəlimə ilə şahid durum. Yəni sənin lehinə şahid durum, hüccət gətirim ki, yəni mənim əmin bu kəlməni demişdi. Yəni müsəlman olmuşdu. Və qırağdan gəldi insanlardan olan şeytanlar, Əbu Cəhil və digərləri dedilər ki, sən babalarının dinini tərk edirsən və onun əmisi lə ilə Allah kəlməsini demədən də öldü. Və Allah təala ayə nazil elədi: "İnnəkə lə təhdi mən əhbəbtə, və ləkinnə Allah yəhdi mən yəşə." Deyir ki, sən istədiyin kimsəni, sevdiyin kimsəni hidayət edən deyilsən. Lakin Allah təaladır ki, sevdiyi kimsəni hidayət edir. Allah təaladır ki, yəni istədiyi kimsəni, sevdiyi kimsəni Allah təala hidayət edir. Deməli nədir? Bu artıq yəni müvəffəqiyyət hidayətidir. Bu yalnız Allah tərəfindəndir. Və Allah Subhanahu taala istədiyi və sevdiyi qula bunu verir. Yəni baxın, peyğəmbərin dəvət etdiyi kimsəni Allah təala hidayət olmağını istəmədi. Amma Allah təala səni seçdi. Sənə bu hidayəti verdi. Və bu əzəmətli bir nemətdir. İnsan, yəni bu nemət barədə, bu hidayət barədə düşünərsə, həqiqətən onun yəni islah olmasına və hidayətə olan nemətinin, yəni bu nemətin şükrünü aparır. Və həmçinin hidayətin növlərindən alimlər deyirlər ki, yəni hətta insan axirətdə belə hidayətə ehtiyacı var. Yəni hidayət təkcə bu dünyada deyil. Hətta insan yəni axirət həyatında belə onun hidayətə ehtiyacı var. Necə ki, cənnət əhlinin cənnətə girməsi və cəhənnəm əhlinin cəhənnəmə girməsi barəsində. Yəni, onların da hidayətə ehtiyacı var. Ona görə Allah təala Quran-ı Kərimdə zikr edir, cənnət əhli cənnətdə ikən deyəcəklər ki, Əlhəmdülilləhi ləzi hədənə lihədə. Deyəcəklər ki, bizi buna hidayət eləyən, yəni cənnətə salan, cənnətə istiqamətləndirən Rəbbimizə həmd olsun. Yəni baxın, cənnət əhlinin, yəni cənnətə girməsində də onların hidayətə ehtiyacı var. Və eləcə də ki, cəhənnəm əhlinin, yəni onların zəlalət yoluna, yəni hidayətlənməsi. Yəni Allah təala Quran-ı Kərimdə buyurur ki: "Uhşurul ladinə zəlamu və əzvacəhum və mə kənu yəbudun min dunillah." Allah təala deyir ki, zalimləri
ve onların yoldaşlarını, hem hayat yoldaşları, hem o əməl yoldaşları, hamısı bura daxildir. Onları ve onların Allah'tan gayri ibadet ettiklerini bir yere topluyum. Fehduhum ila sıratil cehim. Onlara deyir ki, cehennem yoluna istiqamətləndirin. Ora salın, yani o yola, o yola yöneltin. Baxın, hətta yani cehennem əhlinin de yani o zəlalət yoluna yöneldilməsi, yani o yola istiqamətləndirilməsi var. Ve həmçinin cennet əhlinin yine yani hidayeti barəsində Sahih Buxarıda bir hədis keçir. Sahabeler Peygamber sallallahu aleyhi ve sellem'e deyirlər ki, ey Allah'ın elçisi, qiyamət günü bizden birisi cennetdə olan evini necə tapacaq? Cennet axı böyükdür. Sahih Buxarıda da hədis. Deyirlər ki, cennet böyükdür axı, bizim orada evimizi necə tapacaq? Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, وَالَّذ۪ي نَفْسِ مُحَمَّدٌ بِيَدِهِ لَأَحَدُهُمْ اَهْدَى بِمَنْزِلِهِ فِي الْجَنَّةِ مِنْهُ بِمَنْزِلِهِ كَانَ فِي الدُّنْيَا. Deyir ki, Muhammed'in eli, Muhammed'in canı elinde olana and olsun ki, Allah'a and olsun ki, sizden birinizin deyir ki, cennette olan evini tapması, dünyada olan evini tapmasından da daha rahattır. Yani insan dünyada iken evini tapmayabilir mi? Olabilir mi sen küçede evini tapmayasan veya da ki kendindi, məhəlləndi veya da ki şəhərində evini tapmayabilirsen mi? Yolunu azabilirsen mi? Bilməzsən, elə deyil mi? Ve deyir ki, cennetdə olan evini tapması bundan da daha rahatdır. Ve buna and içir Peygamber sallallahu aleyhi ve sellem. Ve həmin hədisdə nə gəlir? Hidayət sözü gəlir. Hidayət sözü gəlir ve alimler həmçinin deyirlər ki, hətta cennet əhlinin belə bu məqamda da yəni hidayətə ehtiyacı var. Yani bu bize neyi gösterir? Yani insan daima, yani her bir nefs, her bir göz kırpımında yani hidayete ihtiyacı var. Mümkün değil sen hidayetsiz olasan. Allah Teala'nın hidayeti insandan alınarsa, Allah korusun, insan azgınlığa düşer. Yani sadece bir tane misal çekirəm ki, Peygamber sallallahu aleyhi ve sellem'in sünnesinden. Deməli, Sahih hadisdə Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, bir kimsə evden bayra çıxdığı zaman deyərsə ki, Bismillah, Tevekkeltu alallah ve la havle ve la kuvvete illa billah. Yani bu zikri, bu duanı derse ona deyirler ki hudite ve kufite ve vukite. Ona deyirler ki sen hidayet olundun. Hidayet olundun. Yani sana doğru yol gösterildi ve sana Allah kifayet eder ve sen korundun. Sen üç tane şey. Hidayet olunar, kifayet olunar ve korunar. Ve tenahha anhu şeytan. Ve şeytan ondan uzak durar. Şeytan ondan uzak durar. Baxın, bir tane zikirdir. Evden çıkanda deyilen zikir. Ve başka bir şeytan gelip ona diyer ki, hidayet olunan, kifayet olunan ve korunan kula sen ne edebilirsin ki? Bundan el çek. Yani baxın, yani duanın ne kadar əzəmətli bir dua olması ve insanın yani her an o hidayete ihtiyaç olması, ihtiyaç duyması ve ihtiyacın olmasıdır. Yani bunu gösterir bize. Elbette insan ne kadar hidayeti koruyarsa o kadar da hidayeti artır. Ve ne kadar da insan zelalete kapı açarsa ve zelaletin ardınca giderse o kadar da zelaleti artır. O kadar da insanın azgınlığı ve zelaleti artır. Ve hidayetin korunması için sebepler çoxdur. İnsan hidayeti korunması için, hidayeti elinde saxlaması için sebepler çoxdur. Bu neyməti qorumaq üçün səbəblər çoxdur. Sadəcə bu səbəblərdən bir neçəsini belə xatırlatma etmək istəyirəm. Yəni bu səbəblərdən ilk öncə insan yəni dua etməlidir. Allah Tealaya dua etməlidir ki, onu hidayət etsin və onu hidayət üzərində sabit saxlasın. Baxın, Peyğəmbər sallallahu aleyhi ve sellemin hidayətə ehtiyacı mı var idi? Peygamber sallallahu aleyhi ve sellemin, yani onu Allah Teala belə deyək ki, necə, yani onu elçi kimi göndermişdi və onun keçmiş və gələcək günahlarını bağışlamışdı. Amma bununla belə Allahdan hidayət istəyirdi. Müslümdə keçən hədisdə Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Allahümme inni əsəlükəl hudə və tuqa və l-ğinə və l-əfəfə. Allahım, səndən hidayət istəyirəm. Səndən təqva istəyirəm. Baxın, Peygamber sallallahu aleyhi ve sellem istəyir bunu. Hidayeti istiyirdi. Həmçinin başqa hədisdə gəlir ki, Allahümme ehdini
Vaghfirli, varhamni. Allahum məni hidayət elə, məni bağışla, mənə rəhmet. Peyğəmbər sallallahu əleyhi və səlləmin dualarıydı. Və insan dua etməlidir. Daima dua etməlidir və dualarında heç vaxt, yəni bu hidayət məqamını unutmaq olmaz. Hidayət mövzusunu heç vaxt unutmaq olmaz. Daima Allahdan istəməlidir ki, Allah təala onu sabit saxlasın. Allah təala ona olan hidayət nemətini qorusun. Allah təala ona olan hidayət nemətini artırsın və onu, yəni bu nemətə şükr edənlərdən etsin. Daima bu duanı etmək lazım. Daima duada demək lazım. İstəmək lazım Allahdan. Və necə ki ilahi hədisdə gəlir. İlahi hədisdə Allah Subhanahu taala buyurur ki: "Ya ibadi kullukum dallun illa men hadaytuhu." Allah Subhanahu taala buyurur ki, ilahi hədisdə: "Ey qullarım, hamınız azmısınız, yalnız mənim hidayət etdiklərimdən başqa." Baxın, hamınız azmısınız, yalnız mənim hidayət etdiklərimdən başqa. "Fəstəhduni əhdikum." Məndən hidayəti diləyin, mən də sizə ona verim. Məndən hidayət olunmağınızı istəyin, mən də sizi doğru yol göstərim. Doğru yola hidayət eləyim. Allah təala bizdən tələb eləyir. Allah təala bizdən əmr eləyir ki, yəni biz ondan istəyək. Hidayət olunmağımızı, doğru yola gəlməyimizi Allahdan istəyək. Ona görə mühümdür ki, insan dua eləsin. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin ən çox etdiyi dualardan indi: "Ya muqallibəl qulub, səbbit qalbi alə dinik." Ey qəlbləri çevirən, qəlbimi dinin üzərində sabit et. Allahdan istəyirdi bunu. Və buna görə dua etmək lazım və Allahdan bunu istəmək lazım. Və həmçinin hidayətin qorunma səbəblərindən necə ki bu ən böyük səbəblərdəndir iman. İman ən böyük səbəblərdəndir ki insan hidayətini qorusun və hidayətini artırsın. Və Allah təala Quran-ı Kərimdə buyurur ki: "Və mən yu'min billahi yehdi qalbə." Kim Allah'a iman edərsə, Allah onun qəlbini hidayət edər. Allah onun qəlbini hidayət edər. Baxın ayədə, yəni kim Allah'a iman edərsə, Allah onun qəlbini hidayət edər. Allah təala demədi ki, kim Allah'a iman edərsə, Allah onu hidayət edər. Və yaxud da ki, demədi ki, onun əməllərini hidayət edər, onun əzalarını hidayət edər. Nə dedi? Qəlbini hidayət edər. Çünki əgər insanın qəlbinə iman girərsə, iman doğru olarsa, sadiq olarsa, təslimiyyət olarsa qəlbdə, Allah'a təslimiyyət olarsa və insanın artıq əzaları da onu təsdiqləyəcək. Artıq əzalar da o qəlbdə olan hidayəti, imanı təsdiqləyəcək. Mütləqdir bu. Aydındır. Və ona görə ən böyük səbəblərdən insanın imanını gücləndirməsi, imanını artırması və qəlbində olan imanı artırması. Nəyə iman? Allaha olan imanını, mələklərə olan imanını, peyğəmbərlərə olan imanını, kitablara olan, ahirət diyarına olan imanını, qeybi olan, Allah subhanahu taala bizə xəbər verdiyi cənnət, cəhənnəm barəsində olan imanını insanın təzələməsi, yeniləməsi, bunlar hamısı insanın hidayətini artırır.